İbrahim, ad günün mübarək. Uşaqlar, kimin ürək sözü var, desin. Ürək sözlərin var, qızım? Onda qıbdən təzəm baş. Deyən İbrahim, ad günün mübarək. Hamqədən desin. Yəvə? İbrahim, ad günün mübarək. Necə? 100 yaş yaşayasan. Loğman, sən də təbrik elə görüm. 100 yaşasın. Böyük olmaq olsun. Bacım olsun. Üniversitədə olsun. İnşallah, inşallah. İbrahim. Hər gün ürək sözlərin. 100 ildən deyir, çox yaşasın. İbrahim, sən özün-özünə nə arzulayırsan? Ay, İbrahim. Sən özün-özünə nə arzulayırsan bu yaşında? Sağ olun. Ögey olacaq, da qolum sundu. Bir hicran nə qədər uzun olsa, Vüsal o qədər şirin olar. Vüsalə xanım kimi. Buyurun, Vüsalə xanım, arzularınızı eşləyin. Buyurun. 4 ildir mən İbrahimi tanıyıram. Sizi tanıyaq layihəsinin sevimli üzvlərindən. Mən fəxr edirəm ki, belə bir komandam var, belə bir valideynlərim var və sizi tanıyaq layihəsi təkcə mənə İbrahim kimi istedadlı uşaqlar tanıtmadı, həm də Nərgiz xanım kimi dəyərli insanlar tanıtdı. Həmişə bizim uşaqların yanında olub. Nə vaxt müraciət eləmişəm ki, Nərgiz xanım, hər hansı bir istedadlı gəncimizə, hər hansı bir mənəvi dəstək lazımdır, Nərgiz xanım həmən yanınızda olubdur. Bu gün də həmin günlərdən biridir ki, Nərgiz xanım bu gözəl günü təşkil elədi bizim İbrahim üçün. Nərgiz xanım başda olmaqla. Sağ olsun sizə Nərgiz xanım. Keçən hər kəsə təşəkkür edirəm. İbrahimi təbrik edirəm. Allah möhkəm can sağlığını versin. Amin. Biz də səninlə təbrik edirik. Öpürük, öpürük, öpüyor. Çox gözəl, öpüyorum, cövdətli dillə. Çox gözəl. Sən də yaxşı qalarsan. Çox gözəl xanım, gözəl arzulardır. Mən də sizin arzularınıza qoşulurum. Və mən deyirəm ki, mən sülhə səs verirəm, milyonlardan biri tək. Ki bir daha ordular üz-üzə dayanmasın. Amin. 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 Mən sülhə səs verirəm. Ağ saçlı annələrin gözləri yaşla dolub qəlbi darda qalmasın. Amin. Mən sülhə səs verirəm. Beşikdəki körpələr, bağçadakı uşaqlar, məktəbdəki çocuklar hıçqırıb oyanmasın. Hər zaman gülərək oyansınlar. El çalın, alqışladıq. Gözəl adı. Çox gözəl. Və indi işte. Anam doğma vətənimsən, ayrılar mı könül candan, ilhamla can Azərbaycan. Eşk olsun, çok güzel, kızma eyleşsin, güzel. İndi mən istedim ki, gəlin bir yarışma keçirdik. Bu İbrahim balamızı orijinalni təbriki kim eləyəcək? Orijinalni təbriki kim eləyəcək? Bu cərgədən görək kimlər, o da qalib oldu. Oldu mu? Hazırsınız? Birinci bizim bu indirimiz. Gözəl, çoxsan. Duya görəm. Sən mənim gözəl dostumsan, Allah sənə canı sağ eləsin. Sən bütün xeyir işlərini təlif edin. Və istərim, sən də özü arzuları söyləsin. Bu da İbrahim dədə. Təbrik edirəm, ad günün 100 yaşa. Alqış, alqış, alqış. Bu dostumuz nə çox utancaq. Ad nədir? Loğman. Buyur Loğman, istəyirsən təbrik. Alqışladı. Bizim kəndi bir arzular bir şey. Eyləşin. Gözəl. Buyur. Alqış. Sən təbrik verədən alqışladı. İndi sən təbrik elə. Gözəl. Nə qanır? Buyur. Nə qanır? Siz sevindirsiniz. Qanır. Sağ ol. Sizsiniz. Amin. Və sən təbrik edin. Alqışladı. Bir sən bir təbrik edin. Dur. O xəbər eşitdim. Bir şey oldu. Görəydin o sifatı. İçin necə şey oldu. Çox gözəl. Alqışladı. Allah sizə indirsin. Deyir ki,
mənə 100 il ömür arzulamayın. Bilirsiniz mi yani? Yəni ki, nə qədər Allahın verdiyi ömrü yaşayayım, öz əlimlə qapını pəncərəni açıb bağlaya bilirim. Sənə o cür sağlıqlı ömür artır. Əl çad alqışladı. Uşaqlar deyir ki, odur bax günəşin rənginə bir bax. Yanır kainata ışıq saçaraq. O günəş gəncliyin timsaldır, bil. Gəncliyin günəşi sanana deyil. Ay İbrahim, parlasın ömrün günəş deyil. Heç vaxt neyim, nə tər eləyim, nə tör eləyim deməyəsən. Alqışladı. Uşaqlar. Xoşunuzə gəldi mi? Bir burun əmin. La, muşki yoxdur, amma muşki olmasa da. Var muşki deməz. Muşki var. Haradadır? Haradadır? Hara apar sən məni? Nənəmə deyəcəm. Mən nənəmi tanıyırsınız? Nənəmin adı Şirin Quşdur. Babamın adı Şirin Burdu. Mən dadım Şirin Burun. Tüm şirinləri yığmış. Əlimiz şirinlə əl-züm-züm. Şala, necəsin? Mən xoşunuza gəldim mi? Bu keçən boşu gəlcək. Orada səs gəlir mi? Siz eşitsən mi? Eşitsin mi? Kim eşidir, əlin qaldırsın. Kim eşidir, əlin qaldırsın. Haa! Çox sağ ol. Şala, gəlin növbəti bir oyun oynayalım. Oynayaq mı? Evet, boşu gəlin. Gəl. Kim oynayır? Muşki bizim muşki. Gəl bura, gəl, gəl dostum. Gəl onun meydana gəl. Gəl ora. Gəlin bura. Ay, şahat dostum. Gəlin bura. Gəlin bura, gəlin bura. O sənə kurban, ay bura. Əl-ələ su, əl-ələ su, gəl, əl-ələ su. Əl-ələ, əl-ələ. Əl-ələ su, əl-ələ su, İvan gələ. İvan sənə ortada ol. Əl çaldı. Hadi Allah. Koylar asılı. Gireyim, gireyim. Gireyim, gireyim. Eline tut. Dostum onun eline tut. Geçeyim. Sağ ol, sağ ol. Harika. Bir yere koyduk. Ahim, el çaldı. Alqışlar olsun. Musiqi dayandırın bir dənə xahiş edirəm. Şala, gəlin bu dairədə dayanaq. Bağım bastı. Hepimiz yox ya. Bəli, bəli, indi olacaq bıçağınız. Happy birthday to you. Happy birthday to you. Happy birthday, happy birthday. Happy birthday, İbrahim. Ad gününüz mübarək. Ad gününüz... Bir də qaşıq verin, xahiş edirəm. Ad günün mübarəkdir, İbrahim. Ad günün mübarək bir qaşıq verin. Ayşə, gəl. Yəni, sən çox gözəl alqışlardır. Bunu belə edin. Alqışladıq. Amin, amin. İbrahim, Allah. Əmin olması təbrik edir. Alqışladıq, çox gözəl. Sən dünyaya gələn günün, gələn günün. Evinizdə toy dindi, toy dindi. Gülürsənə arzu diləy, arzu diləy. İbrahim, ad günün mübarək. Ad günün, şad günün mübarəkdir, mübarək. Ay bu, ad günün mübarəkdir, mübarək. Hamzanız olsun, ad günün mübarək. Yəni, bu bunu kəssinlər. Biz onun üzü keçirdik, gəl. Bir dənə şəkil çəkir, hamı. Buyurun, buyurun, gəlin, gəlin, yanına, yanına, gəlin. Özgürək sözləri ilə. Çox xayt edənlər bir sənə. Allah köməyinizdə olsun. Onun səsində qulaq asanda elə bir ki, mənə pozitiv nəticə gətirir. Bütün günün yaxın keçir. Yadır ki, Allah sizi var eləsin. O qədər gözəl duası var ki, bu uşağın. O qədər Allah bütün arzu.
arzularına çatdırsın. Amin, amin. Çox can sağ olun. Amin. Yəni 15 yaş oldu bir bəndə, hə? Biz əl çaldım, 15 dəfə əl çaldım. 15 dəfə, malaqət. Yəni bütün arzularına çatdırsın istəyirəm. Amin, amin. Xoşbaxt olsunlar, içində də İbrahim. Amin. Anası ilə. Amin. Çünki ana çox əziyyət çəkmiş. Can ayı bir şey. Ona görə inşallah İbrahim də anası borcunu yerinə yetirər. Layiq edəcək. Alqışlar. Və mən üzr istəyirəm. Və əsas məşərimsin bu gördüyünüz əməl. Mən burada videonu belə çəkdim. Ay, müsələ qalıb axı. Tufalə burdadır. Hə, mən çəkə bilmirəm. Elə belə insan gəldi dünyaya hamı kimi. Adi insan, sadə insan. O yaşadı ağlı, qaralı, şirinli, acılı günlər. O yaşadı görə-görə, duya-duya. O yaşadı özündən sonra yaşatmaq üçün. Əl çadı alqışladı, Nərgiz xanım. Bizim İbrahim babamızın maması buradadırsa, anası gəlsin bura meydana, xahiş edəm, çox istəyirəm. Anası çəkir. Buyur, ev yox, gəlin bura. Xanım, salam, xoş gördük. Sizin də demək olar, evlad uzun, az gündür və çox istəyirəm, sizinlə ürək sözlərdir. Qarşım gətirən elərdir. Bir layla çox, ay ana, laylana qurban. Bələlim, bükülüm, həzin səsinə, baş qon dizinin üstə bir can, bəlkə bu buzolmuş canlısın. Buyur. Qarşım gətirən. Amin. Amin, amin. El çaldı, alqışladı. Ha. Buyurun. İbrahim, ad günün. Bu gün bizde toy düğündü. Toy düğündü. Bizim evde Oku da. Happy birthday. Happy birthday. Alıştım. Kad günlerde görüşeyim maşallah. Ulan ad günü mübarek. Geldi bir yere. Sen de sen de. Normal okuyup bir yere Nergis Ham görmeyeyim sen okuyup. Nergis Ham gördü okuma. İnşallah. Bu toptan yedi uzay. İstemiyorum. Soğuk çaylardan göre al soğukta götürüşler. Şamları götüre değil. Şamlar bayram şamları. Bu bayram akşamları bizim. Beni de yandıraydı. Lale gülü harda bitir? Çəmənlikdə, dağlarda. Hansı regionda? Qarabağ, ən çox Qarabağ, Bərdə. Şamaxıda. Hər yerdə bitir. Gədəbəydə. Gəncədən gəlirəm, yüküm formadır. Gəncənin qızları. Bu mahlada da var, Bərdədə də var, Gəncədə də var. Əl çadır, qışada. Lale hansın arzularımız, buyurun. İbrahim balamıza ən əsası can sağlığı arz edirəm. Anasının fəxri olsun. Anası onu... Necə deyim, həmişə ucalarda görsün, səsi ucalardan gəlsin, biz də onun xeyir işinə hər zaman yığışaq, bir ana olaraq, bir bacı olaraq, bir xala bibi olaraq onun ətrafına toplaşaq. Var olun. Gözəl, alqış və istəyirəm bu xanım sizə söykənib, bir qonşu qonşuya baxar, özünü oda yıxar. İstəyirəm ki, bu xanım da arzulansın. Gözəl xanım, gözəl. Adınız nədir? Gözəl. Gözəl, adınız özü kimi gözəl. Gözəl, bu da istəyirəm. Adı gözəl, özü gözəl, gözəl. Mən də İbrahim balaya uzun ömür, can sağlığı, anasının çəkdiyi əziyyətləri görüb, anasına çəkdiyi əziyyətlər qədər sevincli günlər yaşasın. Amin. Heç vaxtda Əminə İbrahim tərəfdə neyin, ne deyim, sözün tapmasın. Həmişə baxsın balasına fəxr edəsin. O pis günlərin hamısı geridə qalsın. Amin. Bu çətin günlərin hamısı arxada qalsın. Mən də bir xala kimi həmişə yanında olurum. Xalası. Ay, əl çaldı, almışladı. Hə, xala, dedim, görürüm, bir alqış. Hanım, hanım. Hə, xala. Mən də. Arzularınız, arzudan arzu da olur. Oradan arzunuz, arzuları. Mən də İbrahimi təbrik edirəm. Xoşbaxt bala olsun, sevilən, seçilən balalardan olsun. Anası həmişə ona baxsın, fəxr eləsin. Amin. Təbrik edirəm, öpürəm. Sizin adınız nədir? Mənim adım Mirvari.
Adım Mırvari. Mırvari xanımı eşq olsun, alqışladın. Və çox istəyirəm xanım da arzan söyləsin. İbrahimin xalası çox. Xaladan boldu İbrahim. Bir dənə pipi yoxdur. Mirvariyə də verir. Az Mirvariyə də verir, gözəl. Siz bunu mənəm anasınız. Mənəm anasınız. Buyurun. Bəli, bəli. Bunu da ver biraz. Nəcis xanım, bir barizə pullara bir dənə yemək üçün deyək də. Çox azdır. Nəcis xanım. Gedim mən oraya. Gedim həkimə baxın. Alqışladın. Aferin.